gün Azərbaycanda Bilik Günü qeyd olunur. Bu gün əsasən də birincilərin həyatında ən həyəcanlı günlərdən biridir. Çünki onlar məktəb həyatına ilk qədəmlərini qoyurlar. Bugünün körpə fidanlarının gələcəyin peşə sahiblərinin təməlinin qoyulduğu gündür. Adın nədir sənin? Emin. Böyüyəndə kim olmaq istəyirsən? Polis. Bəs dərslərini yaxşı oxuyacaqsan, Emin? Hə. Azad çəkdim. Mən axşam gec yatmışdım, çünki minçənin səsindən onda səhər tezdən duranda anam məni oyadırdı. Mən də səhər durmaq istəmirdim, çünki gec yatmışdım. Amma istəyirdim ki, axşam tez yatım. Səni necə oxuyacaqsan? Gəşəyim. Sən rahat dura bildin? Yuxun gəlmək ki? Gəldi. Zahir, böyüyəndə nə olmaq istəyirsən? Polis. Dərslərini yaxşı oxuyacaqsan? Hı. Darıxmırsan? Nədə? Evdəkilər üçün darıxmırsan indi? Darıxıram. Nuray, böyüyəndə kim olmaq istəyirsən? Həkim. Dərslərini yaxşı oxuyacaqsan? Bəli. Darıxmırsan ki indi burada? Hə? Darıxmırsan? Darıxıram. Darıxmırsan? Ulduzdur, ucalıb, hər sinib otağımda yurdum, rəmz olan üç rəngli bayrağım. Böyüləndə məktəbçi, məktəb. Sərtəzən duranda yorulmadın ki, yaraq? Yox, hə.